Hamını salamlayıram, mən Gülyəm Yoxrə, sevimli dət kanalıma xoş gəlmişsiniz. Mən bugün qərara gəldim ki, sizlərlə paylaşım ütünün içərisini və çölündə olan yanmış ləkələri ev şəraitində necə asan yolla təmizləməyi sizlərlə paylaşım. Gördüyünüz kimi ərplər, bildiyimiz qədəri ərplər çayniklərdə olduğu kimi ütülərin içərisində də olur. Çünki harada su varsa, harada su qaynayırsa, orada da mütləq ərplər olacaqdır. Və gəlin indi bir yerdə görək necə təmizlənir və bu üsul bizə necə kömək edir. Bunun üçün bizə lazım olacaq, ütünün üzəri üçün duz bizə lazım olacaq, iri dənəli duz və ütünün içərisindəki ərplər üçün isə bizə lazım olacaq, limonlu kislota, yəni limon duzu bizə lazım olacaq. Bir də ki, əlbəttə ki, 1-2 stəkan su bizə lazım olacaq. Az götürürük ki, yəni stolumuzun üstü yanmasın. Və iri dənəli duzdan səpirik kağızın üzərinə. Düzü, mən bu üsulu birinci dəfə də yoxlayacağım. Ona görə də hələ edək görək, hələ kömək deyil, yoxsa yox. Amma ərplər üçün olan üsulu mən hər dəfə istifadə eləmişəm və çox kömək edir. Ütünü yandırmışam, içərisində də su tökməyi unutmayın ki, yəni quru-quru ütü yana bilər, biraz ehtiyat edək. Və indi duzu başlayırıq sökməyə. Görək köməkli dəyilmək. Əlimizdən biraz ehtiyat edin. Mən beləliklə eyni qaydada duzun üzərindən ütüydən keçdim. Sonra isə ıstaq əsidən sildim, təmizlədim. Düzü desəm, hələ də çox, bu üsul hələ də çox məni qani etmədi. Çünki fikir verdinizsə, burada yanmış ləkələr var idi mən duz ilə təmizlərkən. Sonra siləndən sonra gördüm ki, kraskaları qopubdur. Mən də birinci dəfədə yoxlayıram. Elə sizin gözünüzün qabağınızda yoxladım ki, rezultatı özünüz görək. Ona gördüm, məncə, özünüz bilərsiniz yenə də. Əgər ütünüz çox həssasdırsa, qopmaya meyillidirsə, bu üsuldan istifadə etməyin, duz üsulundan. Amma duzun əvəzinə siz istifadə edə bilərsiniz. Necə keçən səfər qazın üzərini təmizləmişdik, o elə bir üsuldan istifadə edə bilərsiniz. Sirkə tökə bilərsiniz və üzərindən də soda töküb, biraz gözləyə bilərsiniz. Ondan sonra da qupqa ilə sürtüb belə təmizləyə bilərsiniz. İkinci üsul isə ütünün içindəki olan ərplərdir. İndi biz onu necə təmizləyəcəyim, göstərəcəyəm. Və stəkana su əlavə edirsiniz. Su qaynamış su olmalıdır, amma soyuq. Və 2 xörək qaşığı da limon duzu əlavə edirsiniz. Yaxşı-yaxşı qarışdırırsınız. Bir stəkan suya 2 xörək qaşığı limon duzu əlavə etdim və yaxşı-yaxşı həll elədim. İçərisində heç bir limon duzu qalmamalıdır. Və buradakı suyu tökürük ütünün içərisinə. Ütünün içərisinə tökdüm, ütünü isə taxdım. İndi isə burada gördüyünüz par tərəfi ilə basırıq. Görürsünüzsə, nələr çıxmağa başlayır.
sarı-sarı şeylər, xoşa gəlməyən ətlər. Ki, ən vacibi əşyalarınızı ütüləyəndən sonra ütünün içərisində heç vaxt su saxlamayın. Mütləq suyu istifadə etdikdən sonra boşaldın. Çünki sular içəridə qaldıqca orada ərplər əmələ gəlir və ərplər orada yığılır. Və çalışın ki, ütünü belə yox, bu qaydada saxlayasınız. Əziz izləyicilər, mən gördüyünüz kimi tez-tez ütünü belə təmizlədiyim üçün indi çox da ərplər çıxmadı. Çünki keçən səfər hardasa bir ay bundan əvvəl təmizləmişdim. Ona görə də ən birinci dəfə təmizləyəndə dəhşət qara-qara kirlər çıxırdı. Görsəydiniz çox gözəl, yaxşı olardı. Nə, bilmirəm, nə çıxmırdı oradan. Dəhşət, görüb özüm də olmuşdum ki, yəni ütünü alandan təmizləmirdim. Sonra təmizləyəndə ən birinci dəfə dəl olmuşdum. Qara-qara, köpüklər, nə, sarı, hər şey çıxmışdı. İndi isə görürsünüzsə, az çıxdı. Çünki mən bir ay bundan qabaq təmizləmişdim. Ona görə də fərq elə də çox, bəlkə də görünmədi. Amma sizə onu deyim ki, çox kömək edir. İçərisində olan ərplərdən siz canınızı qutarmış olur. Bu ərpin pis yanı odur ki, yəni əgər onu təmizləməsəniz vaxtı-vaxtında, paltarı ütüləyərkən siz buxar verirsiniz, düzdür. O buxar verərkən oradan ola bilsin çıxa bilərlər ərplər və ağ paltarınızı batıra bilərlər, yapışa bilərlər ora. Adətən nəyə görə ütüləyəndə köynəkləri iz qalır, çünki içərisi və yaxud da çölü ütünün təmiz olmadığı üçün elə izlər buraxır. Ona görə də bu üsuldan istifadə etsəniz çox yaxşı olar. Həm ürəkli əşyalarınızı ütüləyə bilərsiniz. Bu qədər mənim videom, bu qədər idi. Ümid edirəm ki, edib faydasını görəcəksiniz. Əgər bu videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Abunə ol sizin yanındakı zəng işarəsini basın ki, mən yeni video yüklərkən sizin telefonunuza və yaxud da YouTube kanalınıza işarə gəlsin ki, yəni mən yeni bir video yükləmişəm. Bu qədər əzizləyicə vaxtınızı mənə sərf edib baxdığınız üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.